ziyaretçiler sergi salonuna girmeyle sözün əsl mənasında kosmosa səyahət edirlər. Bir-birindən maraqlı eksponatlar herkesi filmlerde maraqla izlenilen dünyaya aparır. Kosmik gəmlərin, asteroidlerin, meteoroidlerin ve diğer eksponatların ilk dəfə nümayiş olunması Heydər Əliyev mərkəzində başlayan dünya premierasını yadda qalan etdi. Sərgidə nümayiş olunan bu bap-balaca daş aydan gətirilmiş qaya nümunəsidir. Apollo 15 adlandırılan bu qaya nümunəsinin çəkisi isə düz 5 kilograma yaxındır. Və maraqlısı budur ki, bu bap-balaca daşın təqribən 400 milyard ilə yaxın yaşı var. Sərgini NASA ile birgə keçiririk. Burada kosmosdan gətirilən orijinal nümunələr nümayiş olunur. Sərginin premierasının Bakıda keçirilməsi heç də təsadüfi deyil. Azərbaycan bu sahədə öncül ölkəyə çevrilib və ilk telekommunikasiya peykini orbita buraxmaqla dünyada öz gücünü nümayiş etdirib. Sərgidəki fərqli simulyatorlar vasitəsilə ziyarətçilər özlərini qısa müddətdə də olsa fəzada kosmonavt kimi hiss etdilər. Kosmonavtlar uçuşa hazırlaşmamışdan öncə bu cür qurğularda sınaqdan keçirdilər. Ondan sonra onlar sərbəst şəkildə uçuşa hazırlaşırlar. Biz isə bir sınaq olaraq gəlin bunu təcrübədən keçirək. İlk uçuşumu hatırlayıram. Göyə qalxan kimi doğma Bakıma baxdım. Onun yuxarıdan görünüşü mənim üçün çox maraqlıydı. Bugün ölkə çox inkişaf edir. İlk telekommunikasiya peykimiz orbita çıxdı. Çox istəyirəm ki, bizim gənclər bu sahəyə maraq göstərsinlər. Azərbaycanlı kosmonavtlar tarixdə iz qoysunlar. Sərgidə diqqət çəkən eksponatlardan biri də Sokol adlandırılan bu kosmonavt geyimləri oldu. Ən maraqlısı isə budur ki, bugün sərgilənən bu forma kosmosa ilk dəfə uçuş edən insanın, yəni Yuri Gagarinin formasıdır. 2005-ci ildə Amerikanın Kansas ştatına düşən asteroid də ziyarətçilərin böyük marağına səbəb oldu. 2014-cü ilin fevralın 23-nə dək davam edəcək sərgi Bakıdan sonra Paris, Brüssel, Amsterdam, Milan və digər şəhərlərdə də keçiriləcək. Aytən İmanova, Elvin Muradov, Lidiya TV.